30 illik yurt həsrətinin sonu. İllər əvvəl doğma yerlərindən didərgin düşən Tərtərin Talış kəndinin sakinləri bu dəfəki Novruzu daha təntənəli şəkildə keçirirlər. Bir neçə gün əvvəl doğma kəndlərinə qayıdan sakinlər həm qayıdış, həm də bayram sevinci yaşayırlar. Qədim Novruzun bütün adətləri Qarabağda, Talış kəndində nümayiş olunur. Kəndirbazın göstərdiyi nömrələr, eləcə də Qarabağ atlarının Talış kəndindəki küçələrdə hərəkəti hər kəsi daha da qürurlandırır. Bayramla əlaqədar kəndin mərkəzində konsert proqramı təşkil olundu. Burada müxtəlif incəsənət xadimlərinin çıxışları böyük maraqla qarşılandı. İki bayram keçiririk. Həm Novruz bayramı, həm evimizin bayramını. Hər bayram deyirdim ki, ay Allah, keşke gelip ölmədən oraları görərdik. Mən iki gözümü bu torpaqlar uğrunda itirdiyim üçün qürurluyam, şərəfliyəm, sevinirəm, xoşbəxtəm. Gözümü itirdiyim yerdə, döyüşlərdə olduğum yerdə bayram keçirməyim şənliyəm. Mən çox sevinliyəm. Azərbaycanımızın Qarabağına, Qarabağ torpağına bizim qədəm qoyduğumuz günü biz qeyd edirik. Biz artıq 3 gündür Qarabağ torpağına da məskunlaşmışıq. Bugün mənim həqiqətən də sevincimin həddi hududu yoxdur. Böyük qayıdışın davamı olan Talış kəndinə köç isə hələ yekunlaşmayıb. Növbəti aylarda onlarla ailənin doğma yurduna qayıdışı gözlənilir. Bu ilki Novruz bizim üçün xüsusi önəm daşıyır. Çünki Talış kəndinə bir neçə gün bundan əvvəl köçmüş sakinlər ilk dəfə öz torpaqlarında qeyd edirlər, öz doğma dədə-baba torpaqlarında və öz evlərində, yeni evlərində qeyd edirlər bu bayramı. Növbəti mərhələdə 158 ailənin bura köçülməsi üçün quruculuq işləri davam edəcək. Qısa bir müddətdə yekunlaşması nəzərdə tutulur. Çox qürur duyuram ki, Qarabağ atlarını Qarabağ torpağına gətirmişik. Azərbaycan bayrağını bu torpaqlarda dalğalandırır. Hər tərəflənmə sevinçdir bizdə. Həm bayram şənlikləri, həm torpağımız. Sevincimizin həddi hüdudu yoxdur. Çox şadam ki, bugünkü gündə öz torpaqlarımızda bayram keçirdik. Hamıya da arzu edirəm ki, işğaldan azad olmuş torpaqlarda hamı öz evində keçirtməyi arzu edirəm. Qeyd edək ki, Talış kəndində uzun illər sonra təşkil olunan təntənəli Novruz proqramı gecə saatlarına da davam edəcək. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Rüstəm Mikayılzadə, Fatimə İlçin, ASTV Xəbər.